Bərdə rayon icra hakimiyyətinə müraciət eləmişəm köşk yeri ilə bağlı. Bu dəfələrlə qəbulda olsam da icra hakimiyyətinin mənə hər dəfəsində eyni cavabı köşk yerimiz yoxdur. Bu cavabları eşitmişəm. Mən Qarabağ qazisini bu qədər alçaltmaq olmaz. Kanalımıza müraciət edən Bərdə rayon sakini 2-ci Qarabağ qazisi Səbuhi Abbasov bildirir ki, o maddi durumunun aşağı olması səbəbi ilə Bərdə rayon icra başçı Vidadi İsayevə müraciət edərək köşk yeri istəyib. İcra hakimiyyətindən cavab olaraq isə köşk yeri olmadığı qeyd edilib. Yenidən icra başçısının qəbuluna getdikdə isə onu qəbul etmək və telefon vasitəsilə ona cavab verib. Daha ətraflı öz dilindən dinləyək. 2-ci Qarabağ müharibəsi iştirakçısı qazisi 3-cü qrup Əli. Mənim müraciətim Bərdə xanı Vidadi İsayevlə bağlıdır. Mən Vidadi İsayevə müraciətlərim dəfələrlə sonsuz müraciətlər eləmişəm. Hər müraciətimdə qəbulunda əsaslandırmışam ki, mənim iş qabiliyyətim zəifdir, işləyə bilmirəm. Dövlətin mənə verdiyi nəvazətlə, pensiya ilə dolana bilmirəm. Təqaüdüm məni təmin eləmir, qani eləmir, özüm yetimçiliklə böyümüşəm, əziyyətlərim çox olub. Bugünkü gündə də iş qabiliyyətim zəif olduğuna görə mən Bərdə rayon icra hakimiyyətinə müraciət eləmişəm köşk yeri ilə bağlı. Bu dəfələrlə qəbulda olsam da icra hakimiyyətinin mənə hər dəfəsində eyni cavabı sizə veriləcək köşk yerimiz yoxdur. Bu cavabları eşitmişəm. Hətta bu dəfələrlə qəbuldan da əlavə şəhər idarələri və qazilərlə iş birliyi şöbəsinin müdiri Samir müəllim otağında başçı ilə qəbul üçün müraciət eləsəm də başçı məni hətta qəbul eləməyib saymazcana telefonla deyib ki, mən ona cavabımı bildirmişəm. Yəni mən bunu, bu hərəkətləri, bu özbaşınalığı özümə təhqir kimi hesab edirəm, məni alçatmaq kimi hesab edirəm ki, yəni mən Qarabağ qazisini bu qədər alçatmaq olmaz. Mənim yetəri qədər xidmətim var. Bu vətən üçün canımdan keçmişəm, qanımdan keçmişəm, yəni borcumdur. Amma bugünkü gündə Cənab Prezidentin tapşırığına heçə sayaraq Bərdə rayon icra başçısı məni alçatmağına göz yuma bilmirəm, dözə bilmirəm. Burada iki yolum var. Ya dövlət qurumlarına müraciət eləməyim, ya da ki, gedib özümü intihar eləməyim. Məni çarəsiz vəziyyətdə qoyurlar. Yəni, mən ümid varam ki, mən bu vəziyyətimə hal-hazır ki, vəziyyətdə sağ qolumu mən hərəkət elətdirə bilmirəm. İş qabiliyyətim çox zəifdir. Mənim müraciətlərimdən sonra hətta 5-6 yerdə köşk yerləri verib sakinlərə. Əlimdə sübutlarım da var, faktlarım da var, hamısında yer şəkilini çəkmişəm, müraciətimdə əsaslandırıram. Mən Cənab Prezidentimizdən, Daxil İşlər Naziri Vilayət Eyvazovdan, 1-ci Vice Prezident Mehriban xanımdan, Baş Prokurorluqdan, dövlət qurumlarından, dövlət orqanlarından xahişim budur ki, mənim müraciətimə baxılsın və bu özbaşınalığa bir son qoyulsun.